Bərdə Ağdam dəmir yolu xəttinin layihələndirilməsi və tikintisi işlərinin başlanılması Prezident İlham Əliyevin müvafiq sərəncamına əsasən həyata keçirilir. Bugünə dək layihələndirmə işlərinin 90, tikinti quraşdırma işlərinin 58% yerinə yetirilib. Ağdam rayonunun ərazisinin logistik imkanlarının genişləndirilməsi məqsədilə Ağdam dəmir yolu və avtovağzal kompleksinin tikinti quraşdırma işlərinin həyata keçirilməsi planlaşdırılır. Kompleks dəmir yolu vağzalı və avtovağzaldan ibarət olmaqla vahid nəqliyyat qovşağı şəklində milli arxitektura üslubunda dizayn edilib. Eyni zamanda tikintisində milli ornamentlər əsas götürülməklə şüşə elementlərdən geniş istifadə olunacaq. Dəmir yolu vağzalı gündəlik 800 min nəfər sərnişin daşınması və qəbulunu təmin etmə qabiliyyətindədir. Avtovağzalda ilkin mərhələdə şəhərlərarası müntəzəm avtobus marşrutunun sayının 10 olması planlaşdırılır. Gündəlik 1300-1500 nəfər əhaliyə xidmət edəcək. Həmçinin kompleksin ərazisində 1000 avtonəqliyyat vasitəsinin saxlanması üçün parkın tikintisi də nəzərdə tutulur.